Həbs olunan generalın azadlığa buraxılması ilə bağlı açıqlama gecikmədi. Sosial şəbəkələrdə Dövlət Sərhəd Xidmətinin sabiq rəis mavini general leytenant Əfqan Nağıyevin azadlığa çıxması ilə bağlı məlumat yayılıb. Məsələ ilə bağlı açıqlama verən Bakı Hərbi Məhkəməsinin sədri Həbib Həsənov bildirib ki, sabiq rəisin azadlığa çıxması xəbəri yalandır. Əfqan Nağıyev Bakı Hərbi Məhkəməsinin qərarı əsasında ev dustaqlığına məhkum edilib deyə Həbib Həsənov qeyd edib.